Bugün sizlərə Maşdara qəsəbəsində Kanal Marketin düz yaxınlığında marşrut xəttindən də cəmi 56 metr məsafədə qapısına qədər asfalt 2 sotun içərisində belə bir 3 otaqlı evi tanış edirəm, dəyərli izləyicilər. Gördüyünüz ki, ev özü də tam təmirli evdir. Yerdən kürsülüdür. Buradan həm arxasına, həm yan tərəfə keçmək mümkündür. Həyətə də rahatlıqla maşın daxil ola bilir. Keçən evin içərisini də sizi tanış eləməyə. Deməli, bura evin koridor hissəsidir. Qeyd edildiyim kimi koridor hissəsidir və poldakı hamısı bütün otaqlar daxil laminatdır. Deməli, buradan sağ hissədə belə bir mətbəx, solda yerləşir qonaq otağı və burada belə bir birinci böyük yataq otağıdır. Bu hissədə isə belə bir digər sonuncu kiçik olan yataq otağıdır. Hörmətli izləyicilərim, ev özü tam təmirlidir gördüyünüz kimi və sanitar qovşaq hamam otağı da öz yerində, aksesuarlar hamısı bağlı vəziyyətdədir. Bütün kommunallar daimidir. Yerləşməyə dediyim kimi Maşdara qəsəbəsində Kanal Marketin düz yaxınlığında Zarbat Maşdara şossesində düz üstündə yerləşir. Qiymət 88 min manat start olaraq deyilir. Real alıcı sahibi tərəfindən endirim var. Sənəd də paket kupçadır, evin də torpağında xüsusi mülkiyyət çıxarışıdır. Əlaqə nömrəmiz aşağıda və səhifənin bio hissəsində mövcuddur. Bu və digər bunun kimi evlərlə tanış olmaq istəsəniz səhifəmizə daxil olub baxa bilərsiniz. Biz də olsun, sağ olun.